çox üzlülər, onların səthi və həcminə aid bir məsələ həll edəcəyik. Verilib ki, həcmi 4 kub santimetr olan, yan səthinin sahəsi 8 kvadrat santimetr olan, düzgün dördbucaqlı piramidanın oturacağının təpəsindən qarşıdakı yan uca qədər olan məsafəni tapın. Sanki bir piramida verilib, oturacağı düzgün dördbucaqlıdır, ABCD, təpə nöqtəsi S. Deməli, bunun həcmi verilib ki, şərtə görə V bərabərdir 3-də 1. Piramidanın həcmi bilir ki, 3-də 1. Oturacağın bir A ilə işarə edik tərəfini. Bu A olsun. 3-də 1 A kvadratı. Səliqəli düşmədi. 3-də 1 A kvadratı. Vurulsun. Hündürlüyü H. Sahəsi isə, yan səthinin sahəsi isə bilirik 2-də 1. P vurulsun. H apofem. Bu düsturlara tapılır. İndi bu biraz açıqlasaq. 3-də 1 A kvadratı. Bu bizə şərtdə verilib ki, 4 kub santimetrə bərabərdir. Bu 4-də bərabərdir. Bu isə bunu perimetrin tərəfi A olduğuna görə 4 A'ya bərabərdir. Onu yazmaq olar 2-də 1 vurulsun 4 A vurulsun H apofem. Bu da 8-ə bərabərdir. Buradan biraz sadələşdirsək, 2 ilə 4 ixtisar gedər. A, H, A. A, vur, H, A. Bərabərdir. 8 bölünsün 2, 4-ə. Deməli, 2 ilə ifadə buradan almışıq. Birinci, bununla sadələşdirsək, hər iki tərəfi 3-ə vursaq. A kvadratı vur, H. Bərabərdir 12-yə. 2 dənə belə bir ifadəmiz var. A kvadratı vur H 12-yə. A vurulsun H. A isə 4-ə bərabərdir. İndi bu axtarılan məsələnin şərtinə görə axtarılan məsafəni göstərdik şəkildə. Yəni piramidanın oturacağının təpəsindən qarşıdakı yan uca qədər olan məsafə. Tutaq ki, məsələn, A təpəsindən SCD üzünə qədər olan məsafəni göstərmək üçün A təpəsindən bu üzə bu müstəviyə perpendikular endirməliyik. Endirəcəyimiz perpendikular burada bu üçbucağın üstünə düşməyəcək. Məsələn, əgər D təpəsindən burada yaxşı görsənər, D təpəsindən S, B, C tərəfinə endirsək bu perpendikuları, bu perpendikular haradasa gəlib düşəcək buralara. Yəni bu müstəvini uzatsaq belə bu şəkildə müstəvi özü buradadır. Bu perpendikular gəlib düşəcək bura. Yəni bizim piramidanın kənara çıxacaq. İndi kənara çıxmaması üçün biz A nöqtəsinə AD tərəfinə, AD tərəfinə paralel olan oturacaqda O nöqtəsindən keçən oturacağın mərkəzindən keçən və AD tərəfinə paralel olan bir xətt keçirək. Tutaq ki, bunu keçirdik, bu gəldi, düşdü belə bir şəkildə. İndi bu təpə nöqtəsindən, bu kəsmə nöqtəsindən, bunu buradan, bu nöqtədən artıq S, C, D tərəfinə, üzünə perpendikular indirə bilərik. Bunun üçün, əgər biz bu üç bucağı vursaq, bu nöqtələri birləşdirsək, S tərəf təpəsi ilə nöqtələr, kəsmə nöqtələrini birləşdirsək, alınan bir üç bucaq alınır ki, bunu da işarə eləyik, məsələn, deyək, bu olsun M nöqtəsi, bu da olsun N nöqtəsi. M, S, N üç bucağında artıq M təpəsindən S, N-ə perpendikular indirsək, bu olacaq bizim axtardığımız məsafə. İndirik perpendikuları. Tutaq ki, gəldi, düşdü bura. Bununla bir, məsələn, bir F nöqtəsini işarə eləyək. Deyək ki, bula bir F nöqtəsidir. İndi bizim axtardığımız MF. MF-i də biraz sadə olması üçün bir X ilə əvəz eləyək. Deyək ki, bir X-a bərabərdir. Biz bunu axtarırıq. Bu X məsafəsini tapmaq üçün nədən istifadə edə bilərik? Bu iki üst bucağa baxsaq, S, O, N və M, F,
en üst bıçaklarına baksak bu üst bıçaklar oxşardı. Neye göre? Bu bıçak ikisinde de ortak bıçaktı. İkisinde de var. M, N, S. Böyle deyim. Bu üst bıçaktı. M, N, F bıçağı. S, O, N. Üst bıçağında da S, N, O bıçağı beraberdi. Bu bıçak ikisinde de burada da düz bıçak, bu da düz bıçak olduğunu göre onu da demek olar ki üst bıçak S, O, N ve M, F, N üst bıçakları iki beraber bıçağına göre oxşardı. Bunu yazaq. Üst bıçak M, F, N oxşardı. Üst bıçak S, O, N'e. Eğer oxşardırsa onda bu üst bıçağın tərəfləri də mütənasibdir. Yəni yazmaq olar M, N, M, F, N üst bıçağından M, N tərəfi piramidanın oturacağının tərəfinə bərabərdir. A, A'nın diğer üst bıçağı S, O, N üst bıçağında hipotenuz S, N'dir. Bu da H, A'ya bərabərdir. Yəni apofemə. Deməli A'nın H, A'ya olan nisbəti bərabərdir. İndi isə hündürlüklərini M, F bu üst bıçağda bizim axtardığımız X, bunu yazaq X'ın diğer üst bıçağda S, O, N'də hündürlük H, yəni piramidanın hündürlüyünə olan nisbətini bərabərdir. A bölünsün, A, H, A bərabərdir, X bölünsün H'a. İndi isə qayıtsaq bu şərtlərdə verilənlərə. Deməli A kvadrat H 12'ye bərabərdir, A H da 4'e bərabərdir. Bunu burada alt-altı yazaq. A kvadratı H bərabərdir 12'ye. A H A da A vurulsun H A. Dörde bərabərdir. İndi bu iki bərabərliyi tərəf-tərəfə bölsək. Alınar H bölünsün H A. Belə yazaq. A H. A'ların biri xısar gedər. A H bölünsün H A. Bərabər olar 3'e. Buradan da H bölünsün H A. Bərabərdir 3 bölünsün A'ya. İndi bu biri bərabərliyi yerinə qayıtsaq. Burada da H ile H A nisbətini yaratsaq burada. H bölünsün H A buradan bərabərdir X bölünsün A'ya. Mütənasibliyə görə, tənasib qaydasına görə. Deməli H'ı A'nın yerinə versək, A ile H'ın yerini dəyişdik. H bölünsün H A bərabər X bölünsün A'ya. İndi bu iki bərabərliyin hər iki tərəfi H bölünsün H A'dır. Onda bunların sağ tərəfləri də bərabər olar. Yəni X bölünsün A bərabərdir 3 bölünsün A'ya. Buradan da bu çıxır ki X bərabərdir 3'ə. Deməli bizim axtardığımız məsafə bərabər oldu. Bərabər oldu 3 sm. Deməli cavab kimi yaza bilər ki, cavab 3 sm.